Şimdi Kazakistan'a gideceğiz. Kazakistan'la bizi Azerbaycan'ın Nur Sultan Büyükelçisi bekliyor. Raşat Mehmetov sevgili seyirciler, muhabir arkadaşımız. Güzel Zaytova'da karşımızda yanında Azerbaycan'ın Nur Sultan Büyükelçisi var dedik. Azerbaycan için son derece önemli bir gün. Matem günü bugün 20 Yanvar. Sadece Azerbaycan için değil, Türk dünyası için de öyle. Sözü fazla uzatmadan size bırakalım. Bugüne ilişkin değerlendirmelerini alalım Sayın Büyükelçinin. Evet Coşkun Özen sizin de belirttiğiniz gibi Kazakistan'daki Azerbaycan Büyükelçisi Raşad Mamadov canlı yayın konuğumuz olacak. şu anda hemen yanımda kendisi bulunuyor. Mikrofonu kendisine uzatıyorum. Ben de sözü çok fazla uzatmadan Sayın Büyükelçim yayınımıza hoş geldiniz öncelikle. Sağolunuz. Evet, Sayın Büyükelçim, bundan tam 31 yıl önce e, Azerbaycan'da 1990'da Sovyet e, ordusunun e, sivilleri katlettiği 20 e, Ocak katliamının acısı e, tazeliğine hala korusa da e, o tarih aynı zamanda bir gurur günü olarak hatırlanıyor. Peki bu e, 20 Ocak e, kanlı yanvar var. E, kanlı Ocak'la ilgili ne söyleyebilirsiniz? Hele Sovyetler döneminde de Ərmənistan Sovet Respublikası Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycandan qopardılaraq Ermənistana birləşdirilməsi ilə bağlı bir siyasətini yürüdürdü. 90-cı ildə də 88-ci ildən 1988-ci ildən Ermənistan ərazisində yaşayan 250 minlərdən artıq Azərbaycan etnik Azərbaycan türklərini ə, oradan qovdular və 90-cı ildə artıq Azərbaycanın Dağlıq Qarabağ bölgəsindən də Azərbaycanlıları qovmaq siyasətinə həyata keçirirdilər. Azərbaycan əhalisi Azərbaycanın müxtəlif şəhərlərində, kəndlərində, həmçində başkent olan Bakı şəhərində sokaklara çıxaraq Sovet rəhbərliyinə Sovet Azərbaycanın rəhbərinə, həmçində Sovetlar Birliyinin rəhbərliyinə Qarbaçova öz etirazını bildirərək Ermənistan barəsində tədbirlər görməsini tələb edirdi. 20 yanvar 1990-cı ildə Sovet ordusu Sovetlar Birliyinin rəhbərliyi tərəfindən Bakı şəhərinə yerdildi və qətliam törədildi və nəticədə çox sayda insanlar şəhid oldu, çoxsayd insanlar güllə yaraları aldılar. Azərbaycan dövləti, Azərbaycan xalqı bu bağımsızlığa aparan yol kimi qiymətləndirdi 20 ocaq hadisələrini. O Azərbaycanın ən yeni tarixinə həmin hadisələr qanlı yanvar, yəni qanlı ocaq kimi daxil oldu və o şəhidlərdə Azərbaycanın bağımsızlığı uğrunda şəhid olmuş şəxslər sayıldılar. O şəxslərin şərəfinə Azərbaycanın ə, həm başkentində, həm birsa şəhərlərində abidələrə ucaldırılıbdı. Hər il, bu ildə olduğu kimi, ə, şəhidlərin ruhu anılır, 20 Ocak şəhidlərin ruhu anılır. Lakin bu il ilk dəfədir ki, o şəhidlərin ruhu şad olur. O baxımdan ki, bağımsızlıq uğrunda həyatını keçmiş bu insanların arzularına çatdılar. Azərbaycan bağımsızlığını əldilədi. Azərbaycan onların həyatlarını verdiyi dağlıq ə, Qarabağı qeyriyyə döndərdi. Türkiyəmizlə bir yerdə Türkiyənin mənəvi və siyasi dəstəyi nəticəsində ə, və bu il ilk dəfəndir ki, ə, bu ə, bu hadisəni ə, biz həm matəm kimi, həm də onların ruhlarını şad olan ə, günü kimi qeyd edirik. 20 yanvar hadisələri Azərbaycanın ən yeni tarixinə daxil olaraq həm də okullarda uşaqlarımıza anlatıldı. Bizim 91-ci ildə SSR-nin, yəni Sovetlər Birliyi'nin dağılmasına da ən böyük səbəb olmuş bu 20 Ocaq hadisələrinin də hadisləri nəticəsində şəhidlərimizin mətbuat həmsizliyi uğrunda şəhid olduqları bizim çocuklara anlatılmış. Və bu günləri Dağlıq Qarabağda Azərbaycanın torpaqlarının geri qaytarılması, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması və suverenliyinin bərpa olunmasında canından keçən sabaşan uşaqlar, əskərlərimiz, igidlərimiz, onların böyük bir əksəriyyəti Azərbaycan bağımsızlığı əldə etdikdən sonra, hətta Qarabağda 94-cü ildə atəşkəs imzasından sonra dünyaya gəlmiş şəxslərdir. Məs bu 20 yanvar kimi hadisələr bizim yeni nəslinin tərbiyə olunmasında, böyüdülməsində, onların milli ruhda böyüdülməsində, toprağa və vətənə sevgi ilə böyüdülməsində çox önəmli ə, rol oynadı. Biz böyük elçilik olaraq da hər il həm Qazaxstanda, həmçinin Qazaxstanda tədbirlər keçiririk və bu ildə pandemiyayla bağlı ə, ə, insanlar bir yerdə toplamaq yasak olduğu üçün biz ə, ə, internet üzerinden bir konferans yaptık. Bütün Kazakistan'ın bölgelerinde yaşayan Azerbaycanlılar ve diğer milletler katıldılar toplantıya. Bir çekilmiş o hadiseler vardı, filmlere baktık, yada saldık, dualar okuduk ve ve yad ettik hadiseleri. Sayın Büyükelçin, peki bugünden şöyle arkaya dönüp baktığımızda bu olaylar Azerbaycan tarihindeki önemi ve yeri nedir? Bu Azerbaycan'ın bəhimsizliyin aparan yolun yolun başlanğıcıdır. Şəhidlərimiz bağımsızlığın qiymətidir, dəyəridir. Yəni o canı, bahasına, qanı bahasına Azərbaycan bağımsızlığını aldı idi. Və bu günləri ikinci Qarabağda başında da şəhidlərimizin qanı və canı bahasına Biz bağımsızlığımızı möhkəmləndirib ərazi bütövlüğümüzü bərpa etdik. Bizim üçün çox önəmli bir hadisələrdir, önəmli bir tarixdir. Bizim xalqımız, millətimiz gələcəkdə bunu daim yadda saxlamalıdır və bu bizim bir millət kimi formalaşmamıza, bir dövlət kimi güclənməmizə öz təsirini göstərməkdədir. Çox təşəkkür edirəm yayımıza katıldığınız üçün, aktardığınız bilgiler üçün. Siz sağ olun. Çox təşəkkürlər. Evet, e, Coşkun Özen Sovyetler Birliği'nin çöküşü ve bağımsızlığın kazanılmasında önemli bir dönüm noktası e, kabul edilen e, kanlı ocak, kanlı Yanvar olayları aynı zamanda Azerbaycan tarihinin şanlı bir sayfası olarak da e, görülüyor. Bugün canlı yayın konuğumuz Kazakistan'daki Azerbaycan Büyükelçisi Raşad Mammadov olduğu dedikten sonra sözü yeniden size bırakalım.